Sağ ol, hər vaxtınız xeyir. Geran Boyralanın Nərmanlı kənd sakini Əkbər oğlan bir. Döyüş bölgəsində yedim, yaralanım, düşdüm aşağı. Hospitalda indi hal-hazırda. Evlə danışdım, deyirlər ki, vəziyyət pisdir. Özüm də tək uşağım. Könüllü yazılmışım. Füzulun bir çox yerinə döyüşdə olmuşam. Hadrutda, Suqovşanda, nə bilim, İranlı dağda, Qırmızı bazarda, üç dəfə də olmuşam. Evdən deyirlər ki, vəziyyət pisdir. Özüm də hospitaldaydım. Zəhv oldum ki, İzra Hikmətin birinci mağdını Seyhun Məlumət və Ezliyə vəziyyət pisdir. Xaş edirəm, gel maraqlanasın. Dedilər ki, yaxşı, maraqlanmışım. Heç bir şey yox idi. Sabahsı günü gedərlər, evə 50 manat məcbur pul verirlər. Seyhun Məlum, deyəm, bu İzra Hikməti, lap sizə səslənirəm. 50 manatla siz bağlı saxlaya bilirsiniz. Uşağa pampir əsasında kirli uşağa, yoxsa qaza işığa, yoxsa pradukan mı? Bu da kesən səfərdir ki, Allah deyin ki, sən bizi şəhədərlərinə ev verəcək, ev tikəcək. Nə olur, bəs bizim evadə qaldı. Yalan danışmaqdan bezmədik siz, utanın.